Rusiyanın Ukraynaya müharibə elan etməsiylə başlayan böhran xüsusilə qonşu ölkələr və beynəlxalq təşkilatları hərəkəti keçirdi. İl boyu dünyanın əsas gündəm maddəsi müharibə oldu. Qərbin Kremlə tətbiq etdiyi sanksiyalar, İranda Məhsə Əminin ölümü ilə baş verən etirazlar, Birləşmiş Ştatlar Çin rəqabəti də geridə qoymağa hazırlaşdığımız ilin ən çox danışılan mövzularından birinə çevrildi. Yeni ilə girərkən özünü siyasətə uzaq hiss edənlər belə bu proseslərin necə sonlanacağını maraqlı gözləyir. Növbəti ildə dünyanın nə gözləyir? Hazır ki, böhran ocaqları yenidən alovlana bilərmi? Dünyanın 2023-cü ilə olan siyasi mənzərəsinə dair proqnozları ekranlara gətiririk. Fevralın 24-də Rusiya prezidenti Vladimir Putin canlı yayımda Ukraynanın Donbas bölgəsində xüsusi hərbi əməliyyata başladıqlarını açıqladı. Bundan sonra Kiyevdə hava hücumu siqnalları səslənməyə başladı və hər şey həmin tarixdə dəyişdi. Savaşın başlayacağını çoxlarının gözləmədiyi kimi yaxın zamanda bitəcəyi də real görünmür. Hətta müharibənin genişlənərək davam eləməsi istisna edilmir. Eyni zamanda Ukraynanın atdığı raketin Belarus ərazisinə düşməsi uzun zamanda müzakirə edilən Minsk müharibəyə qoşulacaqmı sualını gündəmə gətirdi. İkinci belə halda bunun reallaşması təsadüfi olmayacaq. Digər tərəfdən Moldova özünə qarşı təhdid hiss elədiyindən Rusiya rəhbərliyi ilə bütün səviyyələrdə əlaqələrin dayandırıldığını bildirdi. Prezident Maya Sandu Moldova ordusunda müasir silahlara ehtiyac olduğu üçün Qərbə müraciət etdi. Finlandiya və İsveç də NATO-ya üz tutdu. Moskvadan uzaqlaşmaq istəyən ölkələrin Avropaya inteqrasiya prosesinin növbəti ildə də davam edəcəyi gözlənilir. Dünyanın aqibətini maraqla gözlədiyi bir digər vacib məsələ də Birləşmiş Ştatlar-Çin münasibətləridir. Amerika Birləşmiş Ştatları Konqresinin Nümayəndələr Palatasının sədri Nancy Pelosi-nin Tayvana səfəri tərəflər arasında gərginliyi artırmışdı. Pekinin ada ətrafında bir sıra hərbi təlimlər keçirməsindən sonra gərginlik heç sonlanmadı. Bunu özünə qarşı gövdə nümayişi olaraq qəbul edən Vaşinqton, Rusiyanı ikinci plana ataraq, Çini təhlükəsizliyi üçün əsas hədəf kimi müəyyənləşdirdi. Ağ evdən bugün verilən açıqlama isə bu prosesin növbəti ildə də davam edəcəyini göz önünə sərdi. Bəyanata görə Biden administrasiyası Pekini gələcək 10 illiklərdə də mövcud dünya düzənini dəyişdirməyə qadir olan yeganə rəqib hesab eləyir. Görünür tərəflər bir-birinin iqtisadi, diplomatik, hərbi və texnoloji sahələrdə gücünü artırmağını həzm etmək istəmirlər. Hadisələrin alovlanmasına səbəb olan Tayvana gəlincə, Çinlə münasibətlərinin növbəti ildə də gərgin olacağını desək yanılmarıq. Bunu keçmiş təcrübə də sübut eləyir. Birləşmiş Ştatlar kimi rəqibi qarşısına alan Çinin isə Rusiya ilə yoluna davam edəcəyini proqnozlaşdırmaq mümkündür. Yaxın Şərq regionu da 2022-ci ildən öz nəsibini aldı. İranda Məhsa Əmininin ölməsi ölkə miqyasında etiraz aksiyalarını alovlandırdı. Nümayişlər İran rəhbərliyini qorxuya saldığından hökumət şiddətə üz tutdu. Daxilində üsyanla boğuşan İrana xarici təhdidlər də kifayət qədərdir. Belə ki, dünən Nazirlər Kabinetinin ilk iclasını keçirən İsrailin yeni baş naziri Benyamin Netanyahu, İranı blokadaya almağı nazirlərin qarşısına əsas məqsəd kimi qoyub. Bu amalda birgə çalışmaq üçün müttəfiqi də bəllidir. Təsadüfi deyil ki, Birləşmiş Ştatlar Administrasiyası İsrailin yeni hökuməti ilə işləyəcəyini açıqlayıb. Xüsusilə uranın zənginləşdirilməsi və Rusiyaya dron satışını həyata keçirən İranla mübarizə aparmaq üçün Qərbin ən ideal tərəfdaşı ilə Molla rejiminin əzəli düşməni ola bilərdi. Vaşinqtonun da daxil olması ilə yaxın şərqdə müharibə başlaya bilərmi sualı gündəmə gəlsə də, gələn il bunun reallaşacağı gözlənilmir. Tehrana qarşı siyasəti İsrailin xarici siyasətinə müxtəlif istiqamətlərdə təsir edə bilər. Digər tərəfdən Tehran həm də Azərbaycanın haqq savaşında birmənalı mövqe sərgiləmədiyindən ölkələr arasında gərginləşən əlaqələr Bakını Təl-Əvivlə daha da yaxınlaşdıra bilər. Azərbaycan İsraillə Türkiyənin münasibətlərinin normallaşmasında da böyük rola sahibdir. Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar, İsrailli həmkarı Benny Gantz-ı qəbul etmişdi. Son 12 ildə Müdafiə Nazirləri səviyyəsindəki ilk belə səfərin növbəti ildə davamının olacağına isə şübhə yoxdur. Hərbi cəhətdən güclü ikilinin yaxınlaşması isə Yunanıstanını narahat eləyir. Bu arada son dövrdə Ankara-Afina münasibətlərindəki artan gərginlik yeni ildə də davam edəcək. Xüsusilə düşünək ki, 2023-cü il hər iki tərəf üçün seçki ilidir. Maraqlı proseslərin baş verəcəyi gözlənilir.